Salam, hər vaxtınız xeyir olsun. Mən Sərvər Rəşidov. Bu videoda sizə tənlər sisteminin sonuncu bölümünün test tapışlarını işləyəcəyik. Birinci sual. Bir top parçanın qiyməti 35 manatdır. Nə deməkdir bir top parça şagirdlər? Bir top parçada tutaq ki 20 metr, 30 metr uzunluğunda parça var. Bükülmüş formada olan parça bir top parça adlanır. Tutaq ki şagirdlər 1 metri, misal üçün örnek verin, 1 metri 7 manatdır. Bir top parçada da 20 metr parça var. Onda 1 metre 7 manatsa 20'ni vuracağım 7'ye. Topdakı parçanın ne kadar tuttuğunu tutaq ki 140 manat tutur. Elə düşünəcək ki bir top parça 140 manatdır. Bizə deyir ki bir top parçanın qiyməti 35 manatdır. X 1 metrinin qiymətidir. X 1 metrinin qiymətidir. Bir topdakı parçanın ümumi uzunluğu da Y'dir. Demək ki X vurulsun Y olacaqdır 35. Topdakı parçanı 4 metr artırsaq, yəni Y-i 4 artırsaq, metrinin qiymətini 1 manat ucuzlaşdırsaq, yəni X-i 1 manat ucuzlaşdırsaq, ümumi qiymət dəyişməz, yenə də 1 metrinin qiymətini, X-1-i, topdakı parçanın uzunluğuna vurduqda, ümumi qiymət dəyişmək yenə 35-ə bərabər olacaqdır. Bu da oldu tənlər sistemi. İkinci tənliyi vurub açıram, X-Y-i. Üstə gəl 4x minus y minus 4 bərabərdir 35-ə. Bu x-y-in yerinə 35 qoysaq, 35 plus 4x minus y minus 4 bərabərdir 35-ə. Bu 35 sağ tərəfə keçəndə islah gedəcəkdir. Buradan y-i sağ tərəfə keçirirəm. 4x minus 4 qalır burada. Y-i keçirirəm sağ tərəfə. Yəni y bərabərdir 4x minus 4-ə. Aparıb Y-in yerinə 4x minus 4 qoyuram birinci tənlikdə. Yəni burada şagirdlər. O zaman X vurulsun. Y-in yerinə qoyduq. 4x minus 4 bərabərdir 35-ə. Vurub açıram 4x kvadratı minus 4x 35 keçdi sol tərəfə bərabərdir 0-ə. 2-yə də bölsək biraz daha asan kvadrat tənliyənlər. 2x kvadratı, 2-yə bölünmür. 35 2-yə bölünmür. O zaman diskriminantını həll edəcək. D bərabərdir B kvadratı minus 4 AC. 4-ün kvadratı 16. Üstə gələk. 4 vur 4, 16 vur 35. Deməli, 16 ortaq vuruq çıxsa, 1 topla 35. 16 vur 36 olacaqdır. Diskriminantdan çıxacaq. 4 vur 6, 24 çıxacaq. Tamam. Deməli, x bərabər olacaq. Məxrəc 2A'dır deyə 8, sürət B'ye plus minusa baxmıram. Minus mənfi olacaqdır. 16 vur 36'dan çıxacaq. 4 vur 6, 24. Yəni x oldu. 28 böl 8. 4'ə ixtisar gedər. 2, 7. X oldu. 3,5. Bizdə topdan neçə metr parça olduğunu soruşur deyə Y-i tapmalıyıq. Y bərabərdir. Gətirib burada yerinə qoyuram. 4x minus 4. 4 vurulsun x, yəni 2-də 7, minus 4. 4-ü 2-yə böldüm. 2 vur 7, 14 çıx 4, olacaq 10. Neçə metr parça var? 10 metr parça var, C var. İkinci sualımız, 2 müsbət ədədin fərqi 8-dir. Tutaq ki, x minus y bərabərdir 8. Hasili 65-dir. X vurulsun y bərabərdir 65. Bu ədədlərdən kiçiyi hansıdır? Seçmə üsulundan əll edə bilərsə, əgər qapalı tipli sualdırsa, hansı ədədlərin hasılı 65 eləyir? 13 və 5. Fərqi də 8 eləyir. Kiçik hansıdır? 5. Yox, həlli tələb olunan sual olarsa, bunu burada saxlayırıq. Birinci tənlikdən x bərabərdir 8 plus y. İkinci tənlikdə x-in yerinə 8 plus y qoyuruq. Burada 8 plus y vurulsun y bərabərdir 65-ə. Kvadrat tənliyi həll edirik. Y kvadratı. Üstə gələcək, 8y, 65 keçdi sol tərəfə. Gördük ki, bunun başa misalı 1-dir, V-yətindən həll eləyək. Kökləri cəmi 2-ci həddin əksinə, mənfi 8-ə, köklərinin hasili isə sərbəst həddə mənfi 65-ə bərabərdir. Hansı həddən hasili mənfi 65 eləyər, amma cəmidə mənfi 8 eləsin, mənfi 13 və 5. Müsbət həddən söhbət gedir deyə bunu silirik. Deməli, y oldu 5, x də bərabərdir 8 plus Y, yəni 8 topla 5, cavab oldu 13. Bizəndə kiçiyini soruşur deyə B-bən, daha doğrusu 5 götürdük.
Cəmi 6, yəni x plus y bərabərdir 6. Fərqi 4, yəni x minus y bərabərdir 4. Oldu sistem tənlik. Alt alta toplayanda y-lər islah gedəcəkdir. 2x bərabərdir 10, x bərabərdir 5. X-in yerinə 5 qoysaq birinci tənlikdə y-i taparıq 1. Hasilini soruşur 5 vurulsun 1. Dördüncü sualda cəm 8,4, yəni x topla y bərabərdir 8,4. Fərqi 4,4, yəni x minus y bərabərdir 4,4. Yenə alt-alta toplayanda y-lər islah gedəcəkdir. 2x bərabərdir 12,8, x bərabərdir 6,4. X tapıldı, x-in yerinə 6,4 qoyaq. 6,4 topla y bərabərdir 8,4, y bərabərdir 2. Hasilini soruşur. 6,4 vurulsun 2. 12,8 Y variantı. Nahid ile Aysu'nun birlikte 3 manat pulu var. Nahid X olsun, Aysu Y olsun. Birlikte 3 manatsa X topla Y beraberdir 300 manat. Nahid pulunun yarısını Aysu'ya verse, Nahid X'di, yarısını versə özündə qalacaq x bölü 2. Aysu Y'di. A yazıram Aysu Y'di. Nahid pulunun yarısını ona versə Aysu da olacaq Y topla x bölü 2. Aydın oldu mu? Deməli, Nahidin pulu belə olacaqdı. Aysunun pulu 60 olacaqdı, belə olacaqdı. Aysunun pulu Nahidin pulundan 2 dəfə çox olacaqdı. Aysunun pulu Nahidin pulundan 2 dəfə çox. Yəni 2 vurulsun Nahid. Aysu Nahid'dən 2 dəfə çox. A'nın yerinə qiymətini qoyuram. Y topla. Gətirək elə burada hələ qoymazdan əvvəl yerinə qoyaq. Y topla x bölü 2, yəni A bərabərdir 2 vurulsun N. Nahid nədir? Yəni x bölünsün 2. Baş hərflərlə yazmışam. Burada 2-lər islah getdi. Y topla x bölü 2 bərabər oldu x-ə. 2-yə vuraq mı hər tərəfi? 2-yə vuraq. 2y topla x bərabərdir nəyə? 2x. Hamısını 2-yə vurdum. Burada 2-yə vurdum şagirdlər. Unutmayaq. Buradan x sağ tərəfə keçsə, x bərabər olacaq 2y-ə. Su, x bərabərdir 2y-i gətirib yerinə qoyuram burada. X-in yerinə 2y qoyuram. 2y plus y bərabərdir 300. 3y bərabərdir 300-dən y tapıldı 100. Bizə Nahidin nə qədər pulu soruşur? X bərabərdir 2y. Yəni, y-in yerinə 100 qoyanda x olacaq 200. Başqa yolunu da həll etmək olar. Yəni, sistem tənlikdir deyə sistem tənlik qurub həll elədim. Nahidi soruşur, x-i soruşur. Katerin çayın axını ilə sürət 16-dır axına qarşı. Bildiyiniz kimi, V kater olsa, x də çayın sürəti olsa, axın istiqamətində dedikdə katerin sürəti ilə çayın sürəti cəmlənir. Çünki çay ilə bir ki, kateri itəlir də V topla X bərabər olur 16-ya. Axına qarşı sürətdə elə bir ki, su kateri geri salır. Yəni, katerin sürətindən suyun sürəti çıxılır. Çayın axma sürəti deyək ona. V-dən X çıxılır, o da elib 10. Su oldu, yenə sistem təmlik. Altında toplayanda X-lər islah gedəcəkdir. 2V bərabərdir 26, V bərabərdir 13. V-nin yerinə 13 qoysaq birinci tənlikdə 13 topla x bərabərdir. 16-dan x da bərabərdir 3-ə. Çayın sürətini soruşur, yəni x-i soruşurdu. 7-ci sualda çayın axın istiqamətində sürəti yenə V katerin öz sürəti olsa, x də çayın axma sürəti olsa, axın istiqamətində katerdən suyun sürəti cəmlənir, olub 20-dir. Axına qarşı 14-dür. Yəni, katerdən sürətindən çayın sürətini çıxanda 14 olur. Yəni, alt-alta topladıqda x-lər islah edəcək. 2V bərabərdir 20, 10, 34. V bərabərdir 17. V-nin yerinə 17 qoyuram birinci tənlikdə. X tapıram 3. Çayın axma sürətini soruşur, yəni x-i soruşur. 96 metr uzunluğuna məftili, bir o birindən 2 dəfə qısa olmaqla. Birinci hissə x-di, ikinci hissə ondan 2 dəfə yekədir. Qısa, yəni bir digərindən 2 dəfə qısadırsa, o birisi digərindən 2 dəfə uzun olacaq da. Uzunluğu 96 metrdir deyə x topla 2x bərabərdir 96-ya. 3x bərabərdir 96 tənliklə 96-nı böldük 3-ə. Elə də 32 kiçik hissəni soruşur. Elə 1x-i soruşur, 2x-i soruşmur. Daha sonra 10-cu sualımızda düz bucaqlı şəklində olan əkin yerinin sahəsi.
Deməli, düz bucaqlı şəkildə onun əkin yeri. Tutaq ki, bax, belə bir şeydir. Düz bucaqlı şəkildə əkin yerimiz var. Sahəsi n-nə x deyək, uzunluğuna y deyək. Sahəsi, yəni n vırıqsının uzunluğu 2400. Hasarın uzunluğu. Hasar çəkilib bunun ətrafına. Hasarın uzunluğu deyəndə, bax, x topla y deyil ha. Əkin yerinin sahəsi ətrafına hasar çəkəndə, demək ki, onun 4 bir tərəfinə çəkirsiniz deyə. Burada x var, burada da y var deyə. 2 vırılsın x plus y, yəni perimetri 200-dür. 2-yə də bölsəm, x topla y bərabər olacaq. 200 böldüm 2-yə, 100. Aldı, sizə təndik. Əkin yerinin enini və uzunluğunu soruşur. Mən buna yer kimi baxacağım. Cəmi 100, hasili 2400. 60 və 40-dır. Cəmləyəndə 100 eləyir, vuranda 24, 2400 bəli. 60 və 40 C variantı. Yenə düz bucaqlı şəklində əkin yeridir. Sahəsi nx uzunluğu y olsa, x vurulsun y bərabərdir 5400. Hasarın uzunluğu deyəndə bunun perimetri boyunca hasar çəkiblər. Yəni 2 vurulsun x topla y. Çünki əkin yerinin ətrafında hasar çəkəndə eninə və uzunluğunu çəksək, onda digər tərəflər açıq qalmayacaq ki. Demək, 4 bu tərəfindən seçilməlidir də. 300, onda x topla y oldu 150. Buna da mən bir kimi baxacağım. Cəmi 150, hasili 5400. Sanki cəmi 15, 9 ilə 6-dır da. Cəmi 15, hasili 9 ilə 6-dır, 54-dir. Bəli, 9 və 6 deyəndə 90 və 60 deyəcəm. Sıfırlara fikir verməsəniz, cəmi 15, hasili 54, 9 ilə 6, 15, 9 ilə 6-dır, 54, sıfıra yerinə qoysaq 90, 60, 150. Bəli, 90 və 60 B variantı. Daha sonra həyatda toyuqlar və dovşanlar var. Toyuğun sayı x olsun, dovşanın sayı y olsun. Onların başlarının sayı, toyuğun bir başı, dovşanın bir başı olduğuna görə 1x topla 1y bərabərdir 35-ə. Toyuğun 2 dənə ayağı olur, dovşanın 4 dənə ayağı olur. İnanmırsa özündən soruşun. Ayaqlarının sayı 94-dür. Onda x dənə toyuğun 2 dənə ayaqdan hesablasaq, 2x dənə ayağı olar. Y dənə toyuğun 4-dən hesablasaq, 4y dənə ayağı olar. Toplam ayaqlarının sayı da 94-dür. Neçə dovşan var? Y-i soruşur deyə yuxarını mənfi 2-yə vururam ki, x-i yox eləyək. Mənfi 2x, mənfi 2y bərabərdir mənfi 70. 2x plus 4y bərabərdir 94. Alt-alta toplayanda x-lər islah getdi. Mənfi 2y ilə 4y-nin cəmi 2y eləyəcəkdir. Mənfi 70 ilə 94-ün cəmi müsbət eləyəcəkdir. 24. Y bərabər oldu 12-yə. Düzdür. Y oldu 12, neçə dovşan var. Bizdən y-i soruşur B variantı. Həyatda qoyunlar və toyuqlar var. Qoyunların sayı x olsun. Toyuqların sayı y olsun. Başlarının sayı 39-dursa, 1x topla 1y bərabərdir 39. Qoyunun 4 dənə ayağı olur. Toyuğun 2 dənə ayağı olur. Ayaqlarının sayı x dənə qoyunun 4 ayaqdan 4x dənə ayağı olacaq. Y dənə toyuğun 2 ayaqdan 2y dənə ayağı olacaq. Bütün ayaqların sayı da 96-dır. Bizdən toyuğu soruşur, yəni y-i soruşur deyə x-i yox eləməliyəm. Onun üçün yuxarını mənfi 4-ə vururam. Mənfi 4x, mənfi 4y, 4 dəfə 9-un 36, 4 dəfə 3-un 12, 13-un 15, 156. Aşağı olduğu kimi qalsın. Bunlar mənfiyə vurdum da, mənfi 156. Topladıq bunları alt-alta, x-lər getdi. Mənfi 4-diqrinə 2-diqrin cəmi mənfi 2-diqri eləyəcəkdir. Mənfi 156 ilə 96-nın cəmi mənfi eləyəcəkdir. 156-dan 96-nı çıxacam. 9-dan 19, 6, 15-dən 9-dan çıxanda 6 sıralar. Y olacaq 60 bölü 2, 30. D variantı. 14-cü sualımız. Motorlu qayıq 2 məntiqə arasında məsafəni çayın axırında 8 saada gedir. Aha, tutaq ki, bu birinci məntiqəmizdən bu məntiqəyə qədər məsafədir. Bu məsafə bilmirik deyə olsun S. Axın ilə 8 saada gedir. Axına qarşı 12 saada gedir. Aha.
Deməli, V katerin öz sürəti olsun. X də çayın axma sürəti olsun. T də olsun zaman. Normalda S bərabərdir, V, T düsturun bilərsiniz. Yol bərabərdir, sürət fırlısın zaman. İndi axın ilə 8 saada gedibsə, axın ilə 8 saada gedibsə, o deməkdir, gedəndə bunu su itəlib, su axın istiqamətində gedib də, yəni S bərabərdir, axın istiqamətində V ilə X toplanır, vurulur 8-ə, T 8-də axı. Qaydanda axına qarşı qayıdıbdır, eyni yol qayıdıb, yəni S bərabərdir, axına qarşı deyəndə V-dən X çıxılır, qaydanda 12 saada qayıdıbdır, vurulur 12-ə, T-nin yerinə 12 qoyduq. İndi şagirdlər, baxın, bu da eyni yoldur, bu da eyni yoldur. Yəni, getdiyi yol həm də qayıdıqda. Bunlar bir-birinə bərabərləşdirə bilərim. 8 vurulsun V topla X, bərabərdir 12 vurulsun V minus X. 8 V topla 8 X, bərabərdir 12 V minus 13 X. Buradan 12 V'dən 8 V'sini çıxanda 4 V qalacaq. Mənfi 12 sol tərəfə keçəndə müsbət olacaq 8 X-dən cəmlənəcək. 20 X. V də bərabər 24-ə böləndə 5 X-dir. V-ni X-dən asılı vəziyyətə gətirdik. Qayıq bu məsafənin durğun suda. Neçə saat gedər? T bərabərdir. S bölünsün V-ni soruşur. Durğun suda dediyinə görə artıq burada V plus X, V minus X olmayacaqdır. Niyə? Çünki durğun suda suyun sürəti olmur. Axmır. Misal üçün göl. Yaxşı. Biz V-nin yerinə 5x qoyacağıq. Bəs S-in yerinə nə qoyacağıq? S-in V-nin yerinə 5x qoyub S-i buradan da tapa bilərsiniz. Buradan da tapa bilərsiniz. Nəticə itibarilə eyni şey alınacaq. V-nin yerinə 5x qoyacaq. Birincidə 5x. Burada V-nin yerinə 5x qoyaq. 5x topla X. 6x vur 8. Yəni S oldu 48x. Gətirib yerinə qoyuram S bölünsün V-də. S-in yerinə 48x. V-nin yerinə 5x. X-ə x-ə gedib 48-i böləcəm 5-ə. 48-i 5-ə böləndə 9 ə 5-in 45 eləyər. 9 tam qalıq qalar 3, 30 da 6 dəfə. 9 tam 16 Y variantı. 15-ci sualımız 260 metr uzunluğunda boru 2 hissəyə bölündü. Birinci hissə X olsun. İkinci hissə Y olsun. Borunun uzunluğu 260-dır. Yəni X topla Y bərabərdir 260-ə. Birinci hissənin uzunluğunun 24%-i, ikinci hissənin uzunluğunun 54%-ə bərabərdir. X-in 24%-i bərabərdir Y-in 54%-ə. Y-in 54%-ini tapacağam. Y-i 54-ə vurub 100-ə böləcəm də. 100-ə atdım. 24x bərabərdir 54 Y-ə. Bəlkə bunları da bir 6-ya ixtisar edək. 24-ü 6-ya böləndə 4x, 54-ü 6-ya böləndə 9y. Burada da karlaşdırmaya gedirəm ki, aparaq yerinə qoyum. Yəni, x bərabərdir 9k, y bərabərdir 4k. Faiz nisbət tənazı mövzusunda belə dəfələrə işləmişik. Gətirib yerinə qoyuram, cəm 260 verilmişdi axı bizə. 9k topla 4k bərabərdir 260 da, 13k bərabərdir 260. 26-nı 13-ə böləndə 2 düşür. K oldu 20. K-nın yerinə 20 qoysaq, 9 vur 20, birinci hissə 180. 4 vurulsun 20, ikinci hissə 80. Soruşur bizdən böyük hissəni, cavab olacaq 180. Bəli, böyük hissəni soruşur. Ətraflı yazılı cavab tələb olunan tapşırıqlar. 16 nömrəli sual 1 nömrəli sual kimidir? 140 yerlik tamaşa salonu. Sıraların sayı x. Sıraların sayı, tutaq ki, 5 dənə sıra var, 7 dənə sıra var. Y, hər sıradakı yerlərin sayı. Bunu işarə elədik. Şagirdlər, tutaq ki, birinci sırada 7 yer var. Hər sırada 7 yer varsa, 5 dənə sırada 5 vur 7. 35 dənə yer olacaq. Yəni, sıraların sayın, yerlən sayına vururuq. Tutaq ki, bir dənə tamaşa salonuna getmişsən, görürsən ki, 8 dənə sıra var, bir dənə sırada 20 yer var. Onda bircə-bircə saymağa ehtiyac olmur. 8 dənə sıranı vursan 20-yə, 8 vur 20, 160 dənə yer var. Bax, o formada.
140 yerliş deyirsə, o zaman x0 olsun y 140'dır. Təmir edildi. Təmir edildikdən sonra sıraların sayı 4 vaxt artdı. Yəni x oldu, x topla 4. Hər sıradakı yerlərin sayı 4 vaxt azaldı. Y7 oldu, y-4. Və bu zaman yerlərin ümumi sayı dəyişmədi. Yəni artım vurulsun azalmış yerlər bərabərdir yenə də 140-a. Aydın oldu. Burada ikinci tənliyi vurub açacağım. X-Y'nin yerine 140 koyacağım. X-Y minus 4X üstə gələk 4Y minus 16 140'ı da sol tarafa keçirdik ki maraqlı olsun. Gətirib X-Y'nin yerine 140 koydum. Minus 4X topla 4Y minus 16 minus 140. 140'lar getdi. Buradan 4y minus 4x toplanan yerini değiştirdim. 16'ını sağ tarafa keçirdim. 4'e böldüm. Y minus x beraberdir 4'e. Y beraberdir. X sağ tarafa keçirse 4 topla x olacaq da. Düzdür. Həlli tələb olan sual deyə belə yazmaq məcburiyyətindir şərtdə. Gətirik birinci sualda. Yəni x y beraberdir 140'da yerine koyuram. Yəni x vurulsun. Y'in yerine x topla 4 koyduk. Bərabərdir 140'a. X kvadratı topla 4x. 140'ı sol tərəfə keçirdik. Viet teoreminə görə hədli tələb olunan sualdırsa Viet'i bildiyinizi göstərin. Birbaşa köyləri tapmayın. X1 topla x2. X1 vur x2 bərabərdir mənfi 140'a. Hansı ədədlərin hasını mənfi 140 eləyər? Amma cəmiyyədə mənfi 4 eləsin. Mənfi 14 və 10. Say mənfi olmayacağına görə bunu atırıq. Deməli, bizdə 10 dənə sıra var imiş. Təmirdən sonra neçə sıra var? Bax, təmirdən sonra deyir şagirdə. Diqqətlə baxın. Təmirdən sonra dediyinə görə, təmirdən sonra da sıraların sayı 4 vaxt artıb deyə, o zaman cavab olacaq 10 topla 4. Təmirdən sonra sıraların sayı 4 vaxt artıbdır. 17-ci sualımız. İngiliz dili kursunun ümumi biliklər və IELTS qrupunda iştirak edən qız və oğlanların sayı göstərilmişdir. Əla. IELTS qrupunda qızların sayı oğlanların sayının hansısı təşkil edir? Tamam. Deməli IELTS qrupunda oğlanların sayı qızların sayı toplam 20. O zaman Y plus X bərabərdir 20. Ümumi biliklər qrupunda oğlanların sayı qızların sayı ümumi 90. O zaman 3y topla 6 kız bərabərdir 90'a. Aydındır. Biz hər hansı ikisini tapmalıyıq. Yuxarını mənfi çağıraq, y yox olsun. Mənfi 3y, mənfi 3x, mənfi 60. Olduğu kimi köçürdürük ikinci tənliyi. Alt alta toplayanda bunlar getdilər mi? Mənfi 3x ilə 6x'in cəmi elədi müsbət 3x. Mənfi 60 ilə 90'ın cəmi elədi 30. X'in yerine koyacağım 10. Elə birinci tənlikdə X'in yerine qiymətini qoyaq. Tapaq nəyi? Y. Y topla 10 bərabərdir 20. Həlli tələb olunan sualı bax belə ətraflı yazmaq lazımdır. Y də oldu 10. Tamam. Ümumi biliklər qrupundakı oğlanların sayı. Gələk indi suala. Ümumi biliklər buradır. Burada ümumi biliklər. Oğlanların sayı 3Y'dir. Hə, birinci deyir, IELTS qrupundakı qızların sayı. IELTS buradır. Qızların sayı X'dir. O zaman IELTS qrupundakı qızların sayı 10. Ümumi biliklər qrupundakı oğlanların sayı. Ümumi biliklərdə oğlanlar 3Y'dir. 3Y eləyəcək 30. Hansı səsdir? 10, 30'un hansı səsdir? Bir ədəd, digər ədədin hansı səsini bölmək üçün birinci ədəd, ikinci ədəd bölmək lazımdır. Cavab olacaq 3'de 1 hissəsi. Aydın oldu şagirdlər. Bunları silirəm. Təkrar deyirəm ki, ümumi biliklərdəki IELTS-dəki qızların sayı ümumi bilikdəki oğlanların sayının hansı hissəsidir? X bölünsün 3 y soruşur yəni bizdən. 18-ci sual. Su ilə dolu stəkanın kütləsi 240 qramdır. Tutaq ki, bu stəkan olsun. Stəkanın öz kütləsi x-dir. Su ilə dolu içində də y su olsun. Yəni suya dedim y. Su
su ilə dolu seçən 240-dır. X seçənin öz kütləsi, bir də su ilə doluluğuna görə Y bərabərdir 240-a. Yarısına qədər dolu stəkanın kütləsi 145-dir. Yarısına qədər dolu, yəni stəkanın özü, üstəcə elək, suyun yarısı, Y idi, oldu Y bölü 2. Bərabərdir 145-ə. Boş stəkanın kütləsi neçə qramdır? X-i soruşur. Biz stəkana X demişik, suya Y demişik. Yəni bizdən bunu soruşur. Necə eləyə şagirdlər? Yuxarını mənfi 1-ə vururam. Mənfi X, mənfi Y, mənfi 240. Aşağını 2-yə vururam. 2X plus Y bərabərdir 290. Alt-alta toplayanda yox. Mənfi Y ilə müsbət Y getdi mi? Mənfi X ilə 2X-i cəmləyəndə X eləyəcəkdir. Bunlar ikisini cəmləyəndə də 50 eləyəcəkdir. X oldu 50. Kütləsi neçə qramdır? Belə. Su ilə dolu stəkan kütləsi. Stəkan X olsun. Tutduğu su Y olsun. 230-dır. X topla Y su ilə stəkan 230-dır. Yarısına qədər dolu deyəndə stəkan dəyişmir. Suyun yarısı. Yəni Y bölü 2. Bərabərdir 135-ə. Boş stəkanın kütləsi soruşur. Yəni X-i soruşur. Yuxarını mənfiyə vururam. Mənfi X, mənfi Y, mənfi 230. Aşağını 2-yə vururam. Kəsirdən qurtulaq deyə. 2X. Üstəcə elək Y. Bərabərdir 270. Düzdür mü? Alt-alta toplayanda Y-lər getdilər. Mənfi X ilə 2X-in cəmi 1X eləyir. Mənfi 230 ilə də 270, 40 eləyir. Elə bizdən də bunu soruşur. 20-ci sualımız. Mağazada kostyumla ayakkabının birlikdə qiyməti 720 manatdır. Kostyum X olsun, ayakkabı Y olsun, birlikdə qiyməti X plus Y bərabərdir 720-yə. Kostyuma əvvəlki satış qiymətinin 5-də 1 qədər. Kostyum X-dir. 5-də 1 qədər endirim eləyəndə X-dən çıxırsan, X-in 5-də 1-in. Yəni, oldu 5-də 4X. Düzdür. 5-də 1 qədər indirim elədim. Oldu 5-də 4X. Öz qiyməti hal-hazırda belə oldu. Ayaqqabıya əvvəlki satış qiymətinin 30%. Y-ə 30% indirim eləyəndə 70% qalacaq da. Y-in 70%-ni tapıram. Olacaq 10-da 7 Y. Aha. Və bu zaman birlikdə satış qiyməti 564 oldu. Yəni indirilmiş kostyumun qiyməti topla indirilmiş ayaqqabının qiyməti oldu 564. Bu da oldu tənlər sistemi. Aydındır. Deməli, bizdən soruşur, əvvəlki kostyumun qiyməti nə qədər idi əvvəl kostyum? Yəni, X-i soruşur. X-i soruşursa, Y-i yox eləməliyəm. Yuxarını mənfi 7-yə vururam. Mənfi 7 X, mənfi 7 Y. Mənfi 7-yə vuraq, bunu görə neçə eləyəcək bu? 0, 7 dəfə 2-nin 14, 7 dəfə 7-nin 49, 50, mənfi 5040. Yaxşı, gördünüz necə vurdum. Aşağını 10-a vururam. 10-u 5-ə böldüm 4, 8 X. Üstə gələk 7 Y bərabərdir 5640. Alt-alda topluyuruq. Y-lər xoşbəxt olur. Mənfi 7 x topla 8 x bərabərdir. Mənfi 5040 topla 5640. Bir mənfi bir müsbət böyükdən kiçik çıxılır, yəni x qalır. 5640-dan çıxıram, 5040-ın çıxıram da, elə mi? 0, 0, 6. Heç nə, x 600-dür. Deməli, kostyum 600 manat imiş şagirdlər. Görürsün mü, kostyuma gəlincə qiymət 600 manat olur. Amma iş məsələsində gəlincə səhlənin işi 250 manat olur. Temadlara. Deməli, ay ərzində ümumilikdə 2600 azyen dəyərində 200 ədəd məhsul satılıbdır. 200 ədəd məhsul satılıbsa, A məhsulu ilə B məhsulların sayları cəmi 200-dür. A məhsulunun qiyməti 10 manatdır. Görürsünüz. O zaman
bir tanesi 10 manatsa onda sayılacak, kıymet olacak ümumi 10'a. Ha burada saydı demiş. Hanım Bey saydı. Sonra üstelik ilaç B mehsulü 15 manattı. Olacak 15 B. Ne var hemen? 15 B beraberdir. 2600 azeyin ümumi değerli 2600'e. Bizden soruşur A mehsulunu B'ni yok elemeli. Yukarını menfi 15'e vurak. Menfi 15 A. Menfi 15 B beraberdir. Menfi 2 defa 15'in 30 yanına 2 tane de 0. Menfi 3 mi? Aşağıda olduğu kimi kopi pasta elədik. Bura 2600. Alt alta toplayanda 15 B ile gedir. Menfi 15 A müsbət 10 A. Bunları cəm ne eləyəcəkdir? Menfi 5 A. Menfi 3000 2600. Mənfi böyükdən kiçik 3000-dən 2600 çıxacaq. Qalacaq 400. Mənfilər düşdü. 45-ə bölündə 8 A məhsulu nə qədər satılıbdı? 80 dənə. Yenə 200 ədəd satılıbdı. Eyni şeydir mə bu? Yox, yenə mümkün. 200 ədəd satılıbdı. Yəni A plus B bərabərdir 200'e. A məhsulu 10 azeyindi. Qiymət 10 A olacaq. B məhsulu 15 azeyindi. Qiymət 15 B olacaq. 2600 azeyin dəyərindədir. 2600. Alt alta bunları bizden beyni soruşur. A'nı yox eləməliyəm. Mənfona vururam. Mənfi 10 A. Mənfi 10 B. Mənfi 2000. 10 A plus 15 B beraberdir 2600. Alt alta toplayanda bunlar getdilər. Mənfi 10 B ile müsbət 15 B 5 B elədi. 2600 mənfi 2000. 2600'dan 2000 çıxılacaq, qalacaq 600. B de olacaq 60 böl 5. 12, 120 dənə. Bu da oldu B məhsulunun sayı. Deməli 23-cü suala baxırıq şagirdlər. Müştəri tutumu 148 nəfər olan oteldə cəmi 60 ədəd otaq var. 2 nəfərli otaqların sayına x demişəm vaxt getməsin deyə. 3 nəfərli otaqların sayı y-dir. 60 dənə otaq varsa otaqların sayı 60'dır. X plus y 60'dır. Diqqətli olun. Bəs 148 nəfər adam tutursa otel 2 nəfərlik otaqların sayı x-dirsə, hər otaqda 2 nəfər yerləşirsə, bura 2x insan yerləşəcəkdir. 3 nəfər otaqların sayı y-dir. Hər otağa 3 nəfər yerləşir. 3y sayda insan yerləşəcəkdir. Və toplamda olacaq 148 nəfər otel şəxs. Əvvəlcə sistem tənliyi həll x, y-i tapaq. Sonra sualın davamını oxuyarıq. Deməli, yuxarını mənfi 2-yə vuram ki, x yox olsun. Mənfi 2x, mənfi 2y, mənfi 120. 2x plus 3y bərabərdir 148. Alt alta topladıq. Mənfi 2y ilə 3y-in cəmi 1y elədi. Mənfi 120, 148. Y oldu 28. Düzdür də? Bəli, y oldu 28. Y-in yerinə 28 qoysam, birinci tənlikdə şagirdlər. Y-in yerinə 28 qoysaq, olacaqdır x bərabərdir 60 çıx 28. Yəni x olacaq 32. 2 nəfərli otaqların sayı 32 dənədir. 3 nəfərli otaqların sayı 28 dənədir. Bura kimi həll edəmiş sizə yarım balınız var. İndi 2 nəfərlik otaqların 75%, 3 nəfərli otaqların 25% doludur. Boş otaqlara ən çox neçə müştəri girişmək olar? 2 nəfərli otaqların 75% doludursa, bizə də boş otaqlar lazımdırsa, boş faizdən gedək də. 2 nəfərli otaqların, yəni x-in 75% doludursa, 25% boşdur. 25% boşdur. O zaman 32-nin 25%-ni tapıram. Elədi 8. 8 dənə 2 nəfərlik otaq boşdur. 3 nəfərli otaqların 25% doludursa,
75% boşdur. 100-dən çıxıram 25-in, 75% boşdur. 3 nəfər otaqların sayı 28-dir. Düz demişəm mi? Bəli. O zaman 28-in 75%-ni tapacağım. 4-də 3 deməkdir bu. 4-də böl, 3-ə vur, 12. Yoxsa 25-ə 3, 25-ə 4. 4-də böləndə 7 vur, 3, 21. 21 dənə, 21 dənə 3 nəfərlik otaq boşdur. Deyir ki, boş otaqlara ən çox. Niyə ən çox deyir şagirdlər? Çünki bəzən siz boş otağa neçə nəfər yerləşdirmək olar? Mən deyirəm, 2 nəfərlik otaqda mən 1 nəfər yerləşdirəm. Və yaxud 2 nəfərlik otaqda ümumiyyətlə heç adam yerləşdirmirəm, boş qalsın otaq. Onun görə ən çox deyir ki, biz onun tutduğu saya vıraq. 8 dənə 2 nəfərlik otağım boşdur. Onu da bura neçə nəfər yerləşdirə bilərəm ən çox? 8 vur 2. Üstə gələk. 21 dənə 3 nəfərlik otağım boşdur. Onda bura ən çox 21 vur 3. Yəni 16 plus 63. 9, 79 nəfər ən çox müştəri yerləşdirmək olar. Cavab 79 yazarsınız. 24 nəfər yenə eyni qayda ilədir. 2 nəfərli otaqların sayı x demişik. 3 nəfər otaqların sayı y demişik. Cəmi 70 dənə otaq varsa x plus y 70 deməkdir. 180 nəfər müştəri tutursa 2 nəfərli otaqların sayı da x-dirsə 2x sayda şəxs yerləşər. 3 nəfərli otaqların sayı y-dirsə 3y sayda şəxs yerləşər. Bütün otelə cəmi 180 nəfər müştəri yerləşir. Burada 148 idi. Hə? Tamam. Deməli, biz yuxarını mənfi 2-yə vuraqdır ki, x-i yox eləyək. Mənfi 140, aşağını olduğu kimi köçürdürük. 180. Alt-alta toplayanda x-lər getdilər. Y bərabərdir. 180-dən çıxdıq 140-ın. Qaldı 40. Y-in yerinə 40 qoysam, birinci tənlikdə x olacaqdı. Cəmi 70-də axı. 30. Tamam, bura kimi gəlsəniz, yarım balınız var. Sistem tənliyi həll edə bilirsiniz. İndi deyir ki, 2 nəfərli otaqların 60% doludur. 100-dən 60-ını çıxıram. Elir 40% boşdur. O zaman 2 nəfərlik, yəni x-in 40%-ni tapıram. 30-un 40%-ni tapıram. Elə də 12 dənə 2 nəfərlik otağımız boşdur. 3 nəfərlərin 80% doludur. 80% doludursa 100%-dən 80%-ni çıxıram. 20% boşdur. 3 nəfərliklər nə qədərdir? 40 dənədir. 40-ın 20%-ni tapıram. 8 dənə 3 nəfərlik otağımız boşdur. Boş otaqlara ən çox neçə müştəri yerləşdirmək olar? İndi baxaq, 12 dənə 2 nəfərlik otağımız boşdursa, ən çox 12 vur 2. 8 dənə 3 nəfərlik otağımız boşdursa, ən çox 8 vur 3. Yəni 24 topla 24. Ən çox 48 nəfər müştəri yerləşdirmək olar. Gəldik 25-ci sualımıza. Binanın 4-cü mərtəbəsində ancaq mühasibə menecerindən ibarət 22 nəfər işləyir. X mühasiblərin sayıdırsa, Y menecerlərin sayıdırsa, 22 nəfər işçi varsa, X plus Y bərabər deyir 22. Hər bir mühasib 1200, menecer 1800 azin. Ümumiyyətlə 4-cü mərtəbənin işçiləri 21600. X mühasib var, hər biri 1200 maaş alır. Onda mühasiblər ümumi 1200 vur x qədər maaş alır. Menecerin 1800 manat maaşdır. Y dənə menecer var. Menecerlərin ümumi maaşı 800 vurulsun Y-dir. Ümumilikdə 4-cü mərtəbədə bütün işçilər 21600 manat maaş alır. 21600 azin işçilərə
bütün işlerin maaşıdır. Menecerlerin sayını soruşur, Y'i soruşur. Yani ikisi yok eləməliyik hiç. Əvvəlcə yuxarını mənfi 12-yə vuraq. Hətta 12-yə. Aşağını bir dənə baxın şartda. Bu ikinci tənliyi var. Sıfırları silərəm, yəni 100-ə bölərəm. 12 kısa topla 8 Y bərabərdir. 216, hamısını 100-ə böldüm. Hətta 4-ə də bölünür. 3 Y yox, hə 4-ə bölünür. 4-ə böldük 2 Y bərabərdir. 216-nı 4-ə bölün görüm. 5 dəfə 4-ün 20, 16 4-ə bölünür. 54. Tamam. Belə 4-ə böldük. Deməli bu 3 kısa topla 2 Y'dir. Yuxarını da bizdən Y soruşur deyə yuxarını mənfi çevirib bunun altına yazırım. Mənfi 3 Y kız. Mənfi 3 Y. Mənfi 66. Söv. 6-6-a toplayıram. X'ler getdilər. 2 Y minus 3 Y. 54 minus 66. Mənfi Y bərabərdir. Mənfi 12. Y bərabərdir 12. Deməli 12 dənə menecer var imiş. Yine eyni tip sualdır. X mühasiblərin sayıda, Y menecerlərin sayıda 18 nəfər işçi işləyirsə, o zaman X plus Y bərabərdir 18-də. Hər bir mühasib 1100 azeyin maaşı alırsa, onda mühasiblərin ümumi maaşı 1100X-dir. Hər menecer 900 manat maaş alırsa, menecerlərin ümumi azeyini 900 azeyin bulanır. Ümumilikdə 17800 azeyin 17800-də bərabərdir bütün maaşların cəmi. Mühasiblərin sayını soruşur, X-i soruşur, Y-i yox eləməliyəm. Əvvəlcə ikinci tənliyi qıraqda sadələşdirəm, 100-ə bölürəm. 11 x topla 9 y bərabərdir 178-ə. X-i soruşursa y-i yox eləməliyəm. Yuxarını mənfi 9-a, birinci tənliyi mənfi 9-a vururam. Mənfi 9 x, mənfi 9 y, mənfi 9 dəfə, bunu 9-a vuracağım da 9 dəfə 8-in 72, 9 dəfə 8-in 72, 7 ya da 9 dəfə 1-in 9, 7, 16, 162. 9-u vurduq 18-ə. Bayaqçı aldığımız 11 x topla 9 y'i bunun altından köçürdüb sistem tənliyi qururam. Alt alta toplayanda 9 y'lər gedəcəkmi? 11 ilə mənfi 9 2 x eləyəcək. 7-dən 6-sı 1-in. Demək 16 x bərabərdir 8. Deməli belə. 178-dən mənfi 162-ni cəmlədik. Elədi 16 8 bəli. Mühasiblərin sayını soruşur. 27-ci salmış çörək mağazalara çatılması üçün 2 avtomobildən istifadə edilir. Birinci avtomobilin tutumu 600-dür, ikinci avtomobil 800-dür. Gün ərzində bunlar 9 dəfə giriş-çıxış edirlər, ikisi birlikdə. Aha, 9 dəfə giriş-çıxış edibsə, bu X dəfə girib çıxıbsa, bu Y dəfə girib çıxıbsa, onda toplam 9 dəfə zavoda giriş-çıxış ediblərsə, X topla Y bərabər 9-a. Birinci avtomobil hər dəfə 600 dənə çörək çıxardır. X dəfə dolub çıxıbsa, bu 600x dənə çörək çıxaracaq. Tutaq ki, bir dəfə girsə 600 dənə, iki dəfə girsə 1200 dənə. Üç dəfə girsə, girib çıxsa 1800 dənə, aydın o mənada. İkinci avtomobil 800 dənə çörək çıxara bilir ən çox. Onda Y dəfə girib çıxıbsa, 800 Y dənə çörək çıxardır. 9 dəfə girib çıxıb, ikisi birlikdə. 6200 dənə çörək çıxardılar. Bərabərdir ümumi çıxarılan çörəklərin sayı 6200. Sübdə sistem tənliyi quruldu. Birinci avtomobil çörəklərinin hissəsini mağazaya çatılmışdır. X-i soruşur yəni. Y-i yox eləməliyik. Yuxarını mənfi 8-də vururam. Aşağını 100-ə bölürəm. Mənfi 8 X, mənfi 8 Y, mənfi 72. Aşağını 100-ə böləndə 6x topla 8y bərabərdir 62. Bunları alt alta toplayanda y-lər getdilər. Mənfi 2x elədi mi? 70-dən 62-ni çıxanda mənfi 10, x-də oldu 5. Deməli, birinci avtomobil 5 dəfə zavoda giriş-çıxış edibdir. 28-ci sual yenə eyni məntiqdir. X dəfə dolub çıxıb, y dəfə dolub çıxıbdır. Bunlar 11 dəfə zavoddan dolub çıxıblar. Yəni, giriş-çıxışların sayı 11-dir.
Birinci avtomobil 500 dəfə, 500 sürət tuta bilir. Onda 500x sürət götürə bilər. İkinci avtomobil 700 sürət götürə bilir. 700y dənə sürət çıxarda bilər. Cəmiyyət tutaq ki, 2 dəfə 1400 dəfə, 1400 sürət, 3 dəfə 2100 sürət. O formada yəni sayını vurursunuz, bir dəfə çıxartdığı sürətlərin sayı 700-dirsə, sayına vurursunuz ki, toplam nə qədər sürət çıxardıbdır. Toplam da olur 6500-dirsə, bütün çıxarılan sürətlərin sayı 6500-də bərabərləşdirilir. Bizə lazımdır ikinci avtomobil, yəni y-i soruşur, x-i yox eləməliyəm, yuxarını mənfi 5-ə vururam. Aşağıdan da bölürəm 100-ə. Mənfi 5, x, mənfi 5, y, mənfi 55. 100-ə böləndə 5 x üstəcə elək 7 y bərabərdir 65-ə. Alt alta toplayanda 5 x-lər xoşbəxt olurmu? Mənfi 5 y ilə 7 y-nin cəmi 2 y eləyir. Mənfi 55 ilə 65-in cəmi 10 eləyir. Y oldu 5. Bizdən elə y-i soruşur. 29-cu sual. Rezid fənn üzrə imtahanda hər sualın doğru cavabı 8 baldır. Hər yanlış cavabı 2 bal çıxarılır. 23 suala cavab veribdir. X şagirdi sənin olsun düzlərinin sayı. Düz cavablarının sayı. Y olsun səhv cavablarının sayı. Fərqi yoxdur. İmtahandan istənilən sual var. Hər sual cavabı 8 baldırsa, yox, ümumiyyətlə bu 22-dən sonra cavab veribdir. 22-dən sonra cavab veribsə, düzlərinin sayı ilə səhvlərinin sayı 22-dir. Hər doğru sual 8 baldırsa, 8x bal qazanıbdır. Amma hər səhvə görə 2 bal çıxılırsa, minus irilərin sayını vuracaq 2-yə də, səhvlərin sayını 2-yə vurub çıxacaq. Toplam bal da 136, bərabər 136-ın yığdığı baldır. Yəni, imtahandan istənilən sual olması 25-dim, 30-dim önəmli deyil. Düzlərinin sayına səhvlərinin sayı lazımdır bizə balı hesablamaq üçün. Verilən şərtlərə uyğun olaraq. Aha, məsələn, təlinə sistemi qurmaqla həll elədik. Bizə lazımdır doğru cavablarının sayı x-i soruşur. X-i soruşursa, y-i yox eləməliyəm, yuxarını mənfi 2-yə vururam. Mənfi 2x, mənfi 2y, mənfi 44. Aşağında da olduğu kimi saxlayıram. 2-yə bölə bilərdik. 136. Toplayanda 2y-lər getdi. 8x-lə mənfi 2x elədi mi? 6x. Bu da 6-dan 4-ün 2-si, 113-dən 4-ün çıxanda 9, 92, x də bərabər oldu. 92-ni 6-ya bölünür mü? Səhv mi elədik? Sonuç 6'ya bölünmürük. 8 bal, 800 üzerin saydı. X'i soruşur. Mən y'i yox elədim. Nerede səhv elədim mən? Mənfi 2'ye vurdum. 6, 8. Allah. 22 suala cavab verib 136 bal yığıb da 8x çıx 2y-dir. Yuxarını mənfi 2-yə vurduq. Mənfi 2x, mənfi 2y, mənfi 44. Aşağı nə olduğu kimi köçürtdük. Toplayanda mənfi 2 ilə 8, 6 elədi. 136-dan 44-ünü çıxa bilməkdir. İndi 6-dan 4-ün 2-si, 13-dan 4-ünü çıxdıq. 9, 92. 92 6-ya bölünmür, çünki rəqəmlər cəmi 3-ə bölünmür. Neyse, sil baştan. Təzdən başlayaq. Qırmızı ilə yazıq baş alınacaq. Deməli, hər sualın doğru cavabı 8 baldır. Hər yanlış cavaba görə 2 bal çıxılır. 23 ilə sonra cavab veribdir. Bu şagirdin x dənə düzü var, y dənə səhvi var. 23 ilə sonra cavab veribsə, düzlərinin sayı, topla səhvlərinin sayı bərabərdir 22. 23 ilə sonra cavab verib. 136 bal toplayıbsa, hər düzü 8-ə vurulur axı. 8 kız. Hər yanlış cavaba görə 2 bal çıxılırsa, 1 yanlışa 2 bal, 2 yanlışa 4 bal. O mənada. 3 yanlışa 6 bal. Y dənə yanlışı varsa, çıx 2y. Bərabər də 136 bal toplayıb. Bərabər də 136-ya. Bu da sistem təmlik. Doğru cavabların sayını tapın.
Yani x'i soruşur. Aşağıdan 2'ye böleç. X topla y beraberdir 22. 2'ye bölsem aşağıdan. İkinci tenliği 2'ye bölsek. 4x minus y beraber 136'ın 2'ye bölümünde kalır. Altını içe bölündü. Başka şey çekilmeye. Demek 130, 65, 68 mi? 68, 68, 16, 3 defa 6, 13, 13, 68. Bilmiyorum, bayağı halde sefirlemişim. Siz yazarsınız şakitler. Alt alta toplayanda y'ler getirdiler. 5 x beraberdir. 68 ile 22'nin cemi. 10, 8, 9, 90. X de oldu. 90 bölsün 5. 18. Doğru cevabın sayı, yani bu şagirdin 18 tane düzü var. Çok maraqlıdır. Bayağı niye alınmadı ki? Bayağı için hep tersden kaydırıyorum. Mən 2'ye vurmuştum da yukarıda. 22'nin 2'ye vuranda 44 eliydi. Aşağında olduğu için köçürmüştüm de. 136. Çok maraqlı da. Bunlar toplamıştım. Bunlar mənfi çevrende y'ler getmir. Müsbət çevirmalıydım. Neyse, boş verdik. Riyazi tıfəlini üzrə her imtihanda her sualım var. X şagirdin doğrularının sayı, yanlış y şagirdin yanlışlarının sayı 23 tane sonra cevap veribsə, doğruların sayı ilə yanlışların sayı 23 tane sonra cevap veribdi. Her sualın doğru cevabı 4 baldır. Onda 4x tane bal kazanıbdı. Her yanlış cevaba göre 1 bal çıxılır. Yani 1y çıxacağım. Y'lerin 1 bala çıxılır diye, yani 1'e vuracağım da. Bayağı 2 diye 2'ye vurulmuştum. 2y'ydi. Bərabərdir 72 bal toplayıbdı. Yanlış cevabların sayını soruşur, y'i soruşur. X'i tapaq, yerine koyarız. Alt alta toplayanda y'ler gedəcəkdi. 5x bərabərdir 5. Bu da 9, 95. X bərabərdir 95, 5'e böldüm 19. X'in yerine 19 koysam birinci tənlikdə. 19 plus y bərabərdir 23. Y bərabərdir 4'ə. Bizden yanlış cevablarını soruşur, 4'ü soruşur. 31-ci sual. Dynastda 2 təkərli velosiped, 3 təkərli motosikletlər var. Dynastdakı bütün nəqliyyat vasitələrinin sayı 12-dir. Bu velosipedlərin sayı x olsun, motosikletlərin sayı y olsun. Bütün nəqliyyat vasitələrinin sayı x plus y bərabərdir 12. Təkərlərin sayı 29-dur. Bunun 2 dənə təkəri var deyə 2x təkərlərinin sayı olacaqdır. Bunun 3 dənə təkəri var deyə, biri arxada da, bax görünmür, görürsün, biri oradadır. 3y bərabərdir 29-dur. Aha. Dairəsi olan virsin motosikletlərin sayını tapın, hər hansı birini yox eləməliyik. Yuxarını mənfi 2-yə vuraq. Mənfi 2x, mənfi 2y, mənfi 24 aşağı olduğu kimi qalsın. Bunları alt alta topladıq. Mənfi 2 y ile 3 y'in cəmi eləcək 1 y. Mənfi 24 ile de 29'un cəmi 9 çıxdırır 5. Y oldu 5. Aparıb birinci sənlikdə y'in yerine 5 koyub. X tapıram 7. 7 dənə motosiklet var. 5 dənə 3 təkərli var. Onu sözünə yazarsınız şagirdlər. 7, yani həlli tələb olan sualdır da, imtihana düşərsə 7 motosiklet, 5 3 təkərli motosiklet, 2 təkərli 3 təkərli. 32-ci sual, şirkətin mühafizə işlərindən Elnur müəyyən saat gündüz vaxtı, Nazim isə gecə vaxtı işləyir. Elnur hər 25 manat hər sahada, Nazim isə hər sahada 40 manat alır. Niyə maraqlıdır mənə görə, Nazim niyə çox olur? Hə, Nazim gecə növbəsində, gecə növbəsinin bahalı olur da maaşı, yəni çox olur. Bu işçi, işçi gün ərzində ümumiyyətlə 13 saat növbədə qaldıqlarına görə 415 manat. Deməli, tutaq ki, bizim Elnur bəyimiz x saat qalıbdır növbədə.
Nazim beyimiz de Y saat kalıp bu növbədə. İki işçi gün ərzində ümumilikdə 13 saat. Yəni Elnurun qaldığı saatlarla Nazimin qaldığı saatların cəmi 13-dür. Elnur hər saatə nə qədər az alır? Elnur hər saatə 25 manat. Onda Elnur X saat olacaq 25X. Nazim hər saatə 40 manat alır. Onda Nazim qazancı olacaq 40Y. 1 saat 40 manat, 2 saat 80 manat o mənada. Y saatdə Y vur 40-dır. Birlikdə 415 manat qazanıblar yazıq bala. 415 manat. Elnur gün ərzində neçə saat növbədə dayanır? Yəni X-i soruşur. O zaman Y-i yox eləyək. Yuxarının 40-a vurub eləmək də olar. Eləyək də daha bir də bölməyək. Yuxarını mənfi 40-a vururam. Mənfi 40 X, mənfi 40 Y. Bunu 40-a vura bilərsinizmi? 4 dəfə 3-ün 12, 4 dəfə 4, 5, 52, 520 mənfisi ilə özdə. Aha, aşağıda olduğu kimi köçürdürük. 415. Alt alta toplayanda 40x y ile 40y getdi. Mənfi 40x ile 25x'in cəmi mənfi 15x eləyir. Mənfi 520 ile 415'in fərqinə baxacağım. Bundan 5'in 5'i 0 1'i 4 5, 4'ten 4'ün 5'ten 1'in 4'ün 1'i 105. Mənfilər düşdü aşağı. 15x bərabərdir 105. X də bərabərdir 7. Deməli, Elnur gün ərzində 7 saat işləyir və hər saatda 25 manat alır. Pis deyil. 7 vur 25 nə eləyir? Bir günə nə qədər maaş alır bu görə ki? 7 vur 25. Saatda 175 manat maaş alır bir günə. Bir günə 175 manat alırsa 10 günə 1750 manat. Atırlar da maaşa gəlincə atırlar. Çünki 10 günə 1750 manat maaş alır. Onda aya bu partlayacaqdır. Əvvəlcə mağazada kostyum ayaqqabının birlikdə qiyməti 640 manat idi. X kostyumun qiyməti olsun, Y ayaqqabının qiyməti olsun. Birlikdə qiyməti X plus Y bərabərdir 640 manat. Sonra gördülər satış yoxdur. Kostyumun qiymətinə 20% endirim edirlər. Aha, kostyumun qiymətinə 20% endirim edirlərsə, onda X 100-dən 20-sini çıxıram, X-in 80%-ni tapıram. Oldu 0,8X. Ayaqqabıya isə 40% endirim edildi. Onda 60%-ni tapacağım. Onda ayaqqabının qiyməti oldu 0,6Y. Və endirim eləyəndən sonra bunların qiyməti 484 manat oldu. 0,8X topla 0,6Y bərabərdir 484-ə. Bu da oldu tənəsdir. İndirimdən əvvəl kostyum neçə manat idi? Bizdən ikisi soruşur. Y-i yox eləməliyəm. Yuxarını mənfi 6-ya vuraq. Aşağıını 10-a vurub 2-yə də bölə bilərim. Neyse, yuxarını mənfi 6-ya vuraq. Mənfi 6x, mənfi 6y, mənfi 6'ını vurarsan 640'a, mənim riyaziyyatım zayıf gözünüzü vurarsınız. Aşağıını 10'a vurak ki, onun kesinden kurtulsun. 8x topla 6y beraberdir. 4840'a, aşağıını 10'a vurdum. Bunları bir yana yazıq mı? Mənfi 6x, mənfi 6y, mənfi 0, 6 defa 4'ün 24, 2 yadda 6 defa 6'ın 36, 38. Yox, yaxşıdır vəziyyət. Vurabilirim. 4840. Alt alta toplayanda bunlar xoşbəxt olur. Bunların cəmi eləyəcək 2 kız. Bu da müsbət eləyəcək. Altdan yuxarı çıxdı. Deməli, belə gedir hapis deyil. 4'ten 3'ün çıx. 1. X de oldu 500. 500 manatlıq kostümüymüş. Kostümün əvvəlcə 500 manat imiş. Bax, indi bu nazim 500 manatlıq kostyumu nətər alsın? Bay, buradakı Nazim var ha. Buradakı Elnur. Nətər alsın 500 manatlıq kostyumu? Maaşı çox eləyin ki ala bilsin de. Tələbə iştirak etdiyi sonuncu imtihanda 50 bal yığarsa, bütün imtihanlarda yığdığı orta bal 50 olur.
son imtihanda 74 bal yığarsa, orta bal 56 olur. Aha, bu 2023 qəbul olmalı deyəsən, ya da buraxılış, buraxılış. Deməli, sonuncu imtihanın balı 50 baldır. Əvvəlki iştirak etdiyi imtihanların balını bilmirik deyə eksi olsun. Yəni, ballarının cəmi. Çünki tutaq ki, sonuncu 50 balda əvvəlki başı biri 40-dı, biri 70-dı, biri 80-dı, aydın olur mu? Əvvəlki ballarını bilmirik. Onların ümumi cəminə eksi deyirəm. Əvvəlki ballarının cəmi topla sonuncu bal bölünsün. İmtihanların sayını bilmirəm. En imtihanların sayı, bütün imtihanların sayıdır. Əvvəlki imtihan balı, ballarının cəmi topla 50 bölünsün en. Bərabərdir. Orta bal 50. Yəni orta bal nə deməkdir? Balların cəmini böləm nəyə sayına. Nə qədər imtahan iştirak edib bilmirəm. Təzədən deyirəm ki, bu x nədir? Əvvəlki imtahan balları. Yəni bəlkə birində 42 bal yığıbdı, birində 70 bal yığıbdı, birində 90 bal yığıbdı. X bunların cəmidir. Sayını bilmirəm deyə enə böləm. Aydındır? X-in içində əvvəlki imtahan ballarının cəmidir. Orta bal 50-dir, yəni bunların bərabərdə 50-yə. Onu da çarpaz vursam, x topla 50 bərabərdir 50n. Onu da əvvəlki ballarının cəmi olacaq 50n çıx 50. Aha, bunu belə də saxlayırsan. Əvvəlki sonuncu balı 74 olarsa, yəni əvvəlkinin yenə x deyirəm. Böləm, toplayıram 74, sonuncu imtihan balı 74-dür. Bölünsün yenə say eynidir, təbii ki, say dəyişməyəcəkdir. Bərabərdir orta bal 56-ya. Bir də elə bilərsiniz şahidlər, burada x-in üstündə 50 gəldi, burada 74 gəldi, eyni deyil, bu x eynidir. Çünki birində n 50-yə vurulur, birində 56-ya vurulur. Və nəticə etibarilə o say dəyişməyəcəkdir. Aydındır. Çarpaz vuranda x topla 74 bərabər olacaq 56-nə, x olacaq 56-n minus 74-də. X nədir? Əvvəlki yığdığı balların cəmi. Neçə imtihanda iştirak etmişdi? Bizdən n-i soruşur deyə bunları bir-birinə bərabərləşdirir. 56n minus 74 bərabərdir 50n minus 50-yə. 50 sol tərəfə keçdi. 56n çıx 50n bərabərdir mənfi 50 sağ tərəfdədir. Müsbət 74 keçdi sağ tərəfə. 56-dan 50-sini çıxanda 6n. Bunların da cəmiyyəti 4, 24. N oldu 4. Deməli 4 dənə İmtihanda iştirak edildi. 35-ci sual qutarır bunu. Əla qutarır. 35-ci sualımız. Cədvəldə ailənin büdcəsi və xərcləri verilibdir. Bu ailənin büdcəsidir. Ata ilə ananın maaşı. Mama ilə atanın maaşı. Yaxşı. Bu isə xərclərdir. Ananın maaşı. Yol xərclərinin 3 mislindən 295 manat çox. Ananın maaşı nə qədərədir? X. X bərabərdir yol xərclərindən, yəni Y-dən 295 manat çox. 3 mislindən 3Y-dən 295 manat çox. Topla 295. Ananın maaşı yol xərclərinin 3 mislindən 295 çoxdur. Bu qalsın belə. Evin ümumi büdcəsi xərclərdən 270 manat çoxdur. Evin ümumi büdcəsi ata ilə ananın maaşlarının cəmi, yəni x topla 2200, ümumi xərclərdən, bütün xərclərdən bunları cəmləmək lazımdır. Bu atanın ana ilə maaşından başqa hər şeyi cəmləyirsən. Mən də onları cəmləmişəm çətin olmasın deyə 3145 topla y gəlir. Yəni burada kommunal, yol, kredit, qida, geyim. Bunların cəmi 3145 topla y gəlir. Evin ümumi büdcəsi, yəni ata ilə ananın maaşı bütün xərclərdən, yəni bu ədəddən 270 manat çoxdur. 3145 plus y-dən 270 manat çox, topla 270-də yazmalısınız. Bu aydındır. Y-i bu tərəfə keçirdirəm. X minus y bərabərdir. 3145-in üstündə 270-i elə burada gələkmi? 270-i gələk, elə də 5, 11 bir yadda, 4,
3415. 2200'e çeşdi sağ tərəfə. 2200'e çıxmalıyıq. Bu diqqətli olaq ki, hayda sildimi. Burada səhv getməsin. Tamam. Təzdən yazıram x minus y bərabərdir. Bundan bunu çıxaq da. 2200'ün çıxaq. 5, 1, 2, 1. 1215. Tamam. Səhv olsa yazarsınız aşağı. Heç nə canınız sağ olsun. X minus y bərabərdir bunu. Getirir x'in yerinə qiymətini qoyaq. X'in yerinə qoyuram 3y üstə gələk 295 minus y var. Bərabərdə 1215. Buradan 3y bir də mənfi y. Elədim mi? 2y. 1215'dən çıxacam. 295 keçdi sağ tərəfə. Buradan 2y bərabərdir. 5'dən 5'ini çıxdıq. 11'dən 9'ını çıxdıq. İkisi. Düzmə elədik. 2'dən 1, 10'dan 1'dən 11'dən 9'ını çıxdıq. İkisi qaldı. 11'dən 2'ini çıxdıq. 9. 9,20. İqdə bərabər 9,20'ni böləcəm 2'ye. 460. İqdə 460'dır. Ananın maaşını soruşur. Ananın maaşı x'dir. Getib yerinə qoyuram. Ananın maaşında. Yeməli, yeməli. X bərabərdir. X bərabərdir. 3 vurulsun. 460. Üstə gələk. 295. 0, 18, 1 yadda. 12, bu da 13. Üstə gələk. 295. Deməli... sıfırla 5, 5 eləyəcəkdi. 9-dan 8-dən 9, 17. 1 yadda. 8-dən 9, 17. 1 yadda. 13-dən 2-dən 15. 16. Bilmirəm, parça səhv getdim deyə. Baxaq bir dənə bunun cavabına. Çünkü hesablama səhv getməyib. Deməli, şahitlerim, ben buna baxdım. Mən səhvim laf başda olubdur. Bu... Bunları cəmləyəndə 3145 eləmirmiş. Bunları cəmləyəndə 2875 plus y gəlir. Gətirib bunu yerinə yazacağım burada. 2875 plus y topla 270. Nəsə ki, bu çıxılacaqdır. İndi 2875-in üstünə 270 gələcəm. Eləyəcək 3145 çıx 2200-ə sağ tərəfə keçdi. 2200 sağ tərəfə keçəndə 3145-dən çıxacam 2200. Qalacaq 945. Gətirib 945-in getirip 945'i yazacağım bunun yerine. 945 x'in yerine zaten koymuştuk bunu. 295 sağ tarafa geçsen de 945'ten 295'ini çıkacağım. 945'ten çıkacağım 295'in. Eləyəcək 650. 650'ni böləcəm 2'ye. Eləcək 325. Zəhləm getdi bu sualdan çox. Alçaq sualdı. Gətirib yerinə qoyuram. X bərabərdir.
3 vurulsun. 325 üsteceleş 295. 325'e vuranda 975 eləyir. Üstüne de 295 gelende 1270 eləyir. Belə ananın maaşını soruşurdu. Burada biraz vaxt çox getdi, üzürlü sayın. Ədədlər çox anormal. 1367, 523, 3871. Bir anormal ədədlər olduğuna görə bir də videonun axırıdır deyə biraz mexanik səhv getdi. 36-cı sual. Davam edirik. Tutaq ki, məktəbin həyətində, zalında x dənə skamya var. X skamyaların sayıdır. Görək bundan istə nədir? Əgər skamyada 4 şagird otursa, hər skamyada, bütün şagirdlərin otura bilməsi üçün 6 skamya çatmayacaq. Hələ 6 dənə də ehtiyacımız var. Onda x toplu 6 dənə olsaydı, x toplu 6 dənə olsaydı, hər birinə 4 dənə şagird otura bilərdi. Axı, bir skamyada 4 nəfər oturanda, 2 skamyada 4 vur 2, 3 skamyada 4 vur 3. Skamyaların sayı x-dir. 6 çatmayacaq deyə. Demək, 6-nı gərəkir də. X plus 6 dənə olsaydı, hər birinə 4 dənə şagird otura bilərdi. Əgər 5 şagird otursa, 4 skamya boş qalacaq. X skamya deyil, 4-ü boş qalacaq. Onda x çıx 4-ü nə eləşəcəklər də. Tutaq ki, şagirdlər 27 dənə skamyada atırım. 4-ü boş qalacaqsa, uşaqlar onda 23-nə eləşəcəklər də, onda 5-23-ə vurulacaqdır. Bildiniz mi? Yəni ki, burada bizdə 2 dənə skamya var, 5 şagird otursa 4-ü boş qalacaq, onda x-4 dənəsinə əyləşəcək şagirdlər, özə 5 şagird. Niyə bərabərləşdirəm bu şagirdlərin sayıdır? Bunu diqqətlə başa düşün, bu asandır. Vurub açırıq. 4x topla 24 bərabərdir, 5x çıx. 20, 4x minus 5x, mənfi 20 minus 24, mənfi x bərabərdir, mənfi 44, mənfiyə vurduq, x oldu 44. Neçə skamya quraşdırılıb ilə x-i soruşur. 37-ci sual, sonuncu sualımızdır. 150 turistin daşınması nəzərdə tutulmuşdur. Bunun üçün hər birində eyni sayda yer olan bir neçə avtobus ayrıldı. Avtobusların ümumi tutumu 150 yer idi. X avtobusların sayı, Y isə bir avtobusun tutduğu yer sayı. Bir avtobus tutaq ki, 37 nəfər yer tutur. Bir avtobus tutaq ki, 26 nəfər yer tutur. O mənada. Bir avtobusun tutduğu bir avtobusda olan yerlərin sayı da belə deyək. Bir avtobusda olan yerlərin sayı. Bir avtobusun yerlərinin sayı. Aydındır. Eyni sayda oturacaq var zaten deyir. Avtobusların ümumi tutumu 150 yerdir. 18 turist çox gəldiyi üçün bir ədəd eyni tutumlu avtobus əlavə edildi. Və hər avtobusa əvvəl nəzərdə tutulduğun 2 turist az mindi. Əvvəlcə neçə avtobus nəzərdə tutulmuşdu? Təşəkkür baxaq. 150 turistin daşınması üçün, əli məsələni özüm oxu başa düşməmişim. 150 turistin daşınması üçün nəzərdə tutulmuşdu, hər birində eyni sayda yer olan bir neçə avtobus ayrıldı. Avtobusların ümumi tutumu 150 yer idi. Tamam. Deməli, x avtobus var. Tutaq ki, 10 dənə avtobusdur, hər birində 26 yer. Onu vuracam 26-ya da, bütün turistlərin sayı. Onda x avtobusdur, y-də yerlərin sayıdırsa, x vurulsun, y bərabərdir 150-dir. Çünki 150 dənə yer var. 18 dənə turist çox gəldiyinə görə bir ədəd eyni avtobusda əlavə edildi. Avtobusların sayı bir nəfər artıq, bir vaid artıqlar oldu, qısa topla bir avtobus. Və buna görə də bir avtobus əlavə gəlibdir deyə daha çox yer oldu və buna görə deyir,
Əvvəl nəzərdə tutulanı iki turist az mindi. Artıq hər həftə obuza iki turist yox. İki turist, daha doğrusu ilk turist yox, iki vaid az. Y minus 2 turist mindi. İki, əvvəlkindən 2 vaid az. Onda bir nəfər artırılmış avtobusların sayı vurulsun. İki nəfər az minmiş turistlerin sayı. Artıq hər avtobusa Y yox. Y minus 2 nəfər minibdi. Bərabərdir. 150 nəfər düşünmüşdülər. Amma 18 turist çox gəldiyinə görə 150 plus 18. Artıq 150 yox. Nəzərdə tutulana çox gəldi. Aydın oldu mu bu? İndi ikinci tənliyi vurub açıram. Bir dənə bura baxaq. XY gördünüz mü? XY minus 2 kız üstə gələk. Y minus 2 bərabərdir 150 plus 18. XY-in yerinə 150 qoya bilərəm mi? 150 minus 2 kız topla Y çıx 2 bərabərdir 150 plus 18. Bax, bunlar getmək üçün var. Toplanan yerini dəyişmək olar. Y çıx 2 kız yazdım. Bunu mənfi üçün keçdim sağ tərəfə. 18 topla 2 oldu 20. Hətta Y sağ tərəfə keçsə 2x plus 20 olacaq mı? 20 topla 2x eyni şeydir. Neçə avtobus var? Əvvəlcə neçə avtobus nəzərdə tutulmuşdu? X-i soruşur. Apab Y-in yerinə qoyuram. Birinci tənlikdə. Deməli, x vurulsun 2x plus 20 bərabərdir 150-yə. Vurub açıram. 2x kvadratı plus 20x 150-ni də sol tərəfə keçirdirəm. 2-yə də böləm ki, liyətə gəlsin. 22-yə böldük. 10, 150-ni 2-yə böldük. 75. Viet terimini göstərir ki, bilirik. Viet teriminə görə köklər cəmi mənfi 10. Hasili isə mənfi 75. Hasili mənfi 75 olanlar cəmi də mənfi 10 olsun. Mənfi 15 və 5. Mənfi 15 və 5-dir. Təbii ki, say mənfi olmayacaqdır. Deməli belə. Avtobusların sayını soruşur. Əvvəlcə X-i soruşur. X bərabərdir 5-dir. Bu videomuzda sona çatdı. Növbəti videoda görüşmək ümidi ilə. Sağ olun.